Misalı həll etməyə çalışaq. Limit x sonsuzluğa yaxınlaşdıqda cos(x)/x^2 - 1. Videonu dayandırın və cavabı tapmağa çalışın. Bunu həll etməyin bir neçə üsulu var. Həmin üsullardan biri budur. Surətdəki cos(x) həddinin aldığı qiymətlər -1 və +1 aralığındadır. cos(x) -1-dən böyük və ya -1-ə bərabər Yaxud da müsbət 1-dən kiçik və ya müsbət 1-ə bərabər ola bilər. Bu nümunədə x-ın qiyməti artsa da, surətdə alınan qiymət mənfi və müsbət 1 aralığında olacaq. Məxrəcdə x kvadratı həddi var. X-ın qiyməti artdıqca bu da artacaq. Odur ki, təxmini qiymət mənfi və müsbət 1 aralığındakı hər hansı bir ədəd böl sonsuz böyük bir ədədə bərabərdir. Müəyyən aralıqda olan sürəti çox böyük məxrəcə bölə bilərik. Bu sıfıra yaxınlaşacaq. Bu həll üsullarından biri idi. Digər üsula nəzər salaq. Bunu bir qədər riyazi üsulla həll edək. Kosinusun aldığı qiymətlər məhduddur. Kosinus x böl x kvadratı - 1 kiçik və ya bərabərdir. Surətin ala bildiyi ən böyük qiymət 1-dir. Odur ki, bu 1/x kvadrati - 1-dən kiçik və ya bərabərdir. Burada böyükdür və ya bərabərdir işarəsi yazılır. Surətin ala bildiyi ən kiçik qiymət -1-ə bərabərdir. -1/x kvadrati - 1. Yenə də qeyd edək ki, kosinus x-in qiyməti ən çox 1, ən az -1 ola bilər. Bu x-in bütün qiymətlərində doğrudur. Limit x sonsuzluğa yaxınlaşdıqda da bütün x qiymətləri üçün doğrudur. Limit x sonsuzluğa yaxınlaşır. Burada belə bir məqam ortaya çıxır. Yuxarı hissə sabit vahiddir. Yuxarı hissə sonsuz böyük ola bilər. Odur ki, bu sıfıra yaxınlaşır. Burada sıfır kiçiyiydi və ya bərabərdir. Limit x sonsuzluğa yaxınlaşdıqda cosinus x böl x kvadratı - 1 kiçikdir və ya bərabərdir. Burada da 0 alınır. Surətdə sabit vahid, məxrəcdə isə sərhədsiz qiymət alınır. Məxrəc sonsuzluğa yaxınlaşır. Odur ki, bu da 0 olacaq. Belə ki, limit 0 arasında olacaq. 0 limiddən kiçik və ya bərabər olarsa, Deməli, burdakı ifadənin cavabı 0 olmalı idi.